Payızlıq əkin sahələrinin sığortalanması ilə bağlı müraciətlərin emal müddəti uzadılıb. Proses yanvarın 15-nə dək davam edəcək. Əkin sahələrini bəyan edən fermerlərə həmin müddətə qədər sığorta ilə bağlı SMS bildirişlər göndəriləcək və onlar əkinlərini bu tarixə qədər sığorta edə biləcəklər. Müraciətlər üzrə 5 iş günü ərzində ödənişlərin edilməsi mümkün olacaq. Hər hansı bir problem yaranmış fermerlər Aqrar Sığorta Fondunun qaynar xəttinə zəng vuraraq xidmətin detallar barəsində məlumat əldə edə bilərlər. Qeyd edim ki, hər hansı bir problem olmayacaq, bütün istehlakçılar, bütün fermerlərimiz xidmətlə əhatə olunacaqdılar və subsidiyanın əldə edilməsi üçün hər hansı bir maneə yaranmayacaqdır. Yetər ki, bəyanlarını vaxtında etsinlər və sığorta xidmətini də vaxtında əldə etsinlər. Dediyim kimi, bəyanları gec etmiş fermerlər, yəni 30 dekabr, 29 dekabrda bəyan etmiş fermerlərin sığorta müqavilləri yanvar ayının 15-nə dək buraxılacaq və onlara bu barədə bildiriş veriləcəkdir.